5-ci sinif dərsliyinə səhifə 169, uzunluq vahidləri üzərinə qarşılıqlı çevirmələr. Əvvəlcə bu çevirmələrə baxmaq lazımdır. Birinci diqqət yetirdiyimiz arasındakı qarşılıqlı əlaqələrə baxaq. 1 metr 10 desimetrdir. 1 metr 100 santimetrdir. 1 metr 1000 millimetrdir. 1 metr 1 kilometr 1000 metrdir. Və digər damına baxaq. 1 desimetr 10 santimetr. 1 desimetr 100 millimetrə bərabərdir. 1 santimetr isə 10 millimetrdir. Və 1 kilometr 10.000 desimetrdir. Siz bunu kitabınızda bu formada verilmişdir. İstəsəniz ayrıca bir dəftərədə yaza bilərsiniz və yaxud da əzbərləməyiniz kifayət edəcəkdir. Kitabınızı isə hər bir şəkildə, açıq şəkildə verilmişdir. Əvvəlcə qeyd edim ki, hərəsinə aid bir nümunə göstərəcəm. Digərlərin isə hər birini uyğun olaraq kitabda qeyd olunduğu üçün təkrar yazıb, vaxt ikisi istəmirəm olsun. Kiçik ölçü vahidindən kiçik ölçü vahidinə çevirərkən bu zaman biz arasında nə qədər böyükdürsə ona vurarıq. Yəni, 1-4 metr neçə santimetrdir deyilsə, 4-ü vurarıq, 1 metr 100 santimetr olduğu üçün 100-ə vurarıq. Alınacaq 400 santimetr. Əgər biz santimetrdən metrə çevirərsək, 400 santimetri metrə çevirmək lazım olsa, bu zaman kiçik ölçü vahidindən, böyük ölçü vahidinə çevirərkən biz nə qədər böyükdürsə, yəni ona bölərik, arasındakı neçə dəfə fərqi varsa ona bölərik. Yəni 400-ü bölərik 100-ə. Alınacaq, yəni 100 dəfə metr santimetrdən 100 dəfə böyük olduğu üçün 100-ə bölmək lazımdır. Bu zaman alınacaq 4 metr. Yəni, digərləri isə eyni bu qaydada davam edir. 4, deməli, 100-ə bölmək və yaxud da 100-də 1-ə vurmaq və yaxud da 0 tam 100-də 1-ə vurmaq. Yəni, kəsir şəkildə bu formada, deməli, 10 kəsir şəkildə də 0 tam 100-də 1-ə vurmaq eyni deməli, cavab almış olarsınız. Yəni, sizə hansı daha rahat hesablamaq olursa, o üsuldan da istifadə edə bilərsiniz. Yəni, mən izaha asan olsun deyə 100-ə vurmaqla, 100-ə bölməklə izahlarımı verəcəm. Sadəcə olaraq kitabda qeyd olunubdur. Deməli, 100-də 1-ə vurmaq və yaxud da 0-dan 100-ə 1-ə vurub və yaxud da bölməklə hesablamasını. Yəni, siz hansı asan gəlirsə, bu şəkildə də davam edib, düzgün cavab tapa bilərsiniz. Birinci tapşırığa baxırıq. Burada nümunə göstərilibdir. Eyni nümunəyə uyğun olaraq davam etmək lazımdır. Burada 4,4 metrin, yəni hər birini desimetrli ifadə edin. Biz bilirik ki, 1 metr 10 desimetrdir. Demək ki, burada hər biri metrli ifadə olunubdur. 4,4, 12,4 metr və 0,8 metr. 0,3 metr. Onları desimetr çevirmək üçün hər birini 4,4-ü vurarıq 10, alarıq 44 desimetr. Və eyni zamanda hər birini 10-a vurmaqla hesablamaq lazımdır. Bunu da bilirsiniz ki, mərtəbə vahidinə vurduqda, yəni 10-luq mərtəbə vahidinə vuranda 10-a vurduqda, 0-a sayı qədər vergül sağa sürüşdürülür və qiymət olduğu kimi yazılır. Vahidi də desimetr olaraq yanda yazmaq lazımdır. Millimetrlə ifadə edin ikincisində. Burada da metrləri millimetrə çevirərkən biz bilirik ki, 1 metr 1000 millimetrə bərabərdir. Yəni, vermiş ifadələr hər biri metrlə ifadə olunduğu üçün 4,2 metri millimetrə çevirərkən 4,2-ni vurarıq 1000-ə. Alarıq 4200 millimetr. Eyni qaydada digərləri 8,5 metri vurarıq 1000-ə. 0,7 metri vurarıq 1000-ə. Yəni, 0,2 metri də 1000-ə vurmaqla düzgün cavabları tapa bilərik. 8,5-i 1000-ə vuranda 8500 millimetr və digərləri də eyni bu qaydada davam etdirilir. Asan formada artıq kitabda izahı olduğu üçün hər birini cavabını yazmaqla izahımı vermirəm.
Mərtəbə vahidləri ilə uzunluq ölçüləri vahidləri arasında əlaqəni araşdırın. Əvvəlcə baxaq. Burada 3,25 metreyi hissələrə bölmək üçün. Yəni, bu o deməkdir ki, 3 metr 25 deməli 0,25 metr. Yəni 3 metr kimi qeyd olunub. Yəni nümunədə də göstərilib ki, birinci metr, desimetr, santimetr şəklində. Yəni necə ki böyükdən kiçiyə doğru gedir, eyni qaydada davam etmək lazımdır. Yəni bu sadəcə olaraq vergüldən sonrakı bu şəkildə mərhələlərlə davam edilir. Əgər burada 30 yazılsaydı 30 metr olacaqdır. Və ya 35 olsaydı burada 5 yazılsaydı. Burada artıq ayrıca bir öz vahidi kimi yaza bilməlisiniz olaraq tam hissə həmin hansı ölçü vahidi qeyd olunubsa həmin şəkildə yazılır. Sonra onda birlər mərtəbəsi ondan bir mərtəbə kiçik vahidi çevrilir. Yüzdə birlər mərtəbəsi yəni ondan mən 2 dəfə kiçik olan vahidi çevrilməlidir. Yəni 2,1 mərtəbəsindədirsə, yəni 10 dəfə kiçik olan metrdən 10 dəfə kiçik olacaqdır desimetr. Yəni 2 desimetr. 5,1 mərtəbəsindədirsə, metrdən 100 dəfə kiçik olan santimetr, metrdən 100 dəfə kiçik olduğu üçün 5 santimetr olacaqdır. Ən asan üsulu bu şəkildə yazılmalıdır. 12,45 metr. İndi baxaq. Tam hissə olduğu kimi qalır, yəni 12 metr, 10-da 1, demək ki, metrdən 10 dəfə kiçik olan, yəni olacaqdır desimetr, yəni 4 desimetr, mərtəbəsinə baxırıq 5, 5, yəni metrdən 100 dəfə kiçik olan isə santimetr olduğu üçün 5 santimetr. Demək, izahını da bu şəkildə verilmişdir. 0,75 metr, burada 0 metr yazılmağa ehtiyac yoxdur. Yəni, tam hissə 0-dursa ehtiyac yoxdur yazmağa. 10-da 1, 10-da 7, deməli, 10 dəfə kiçik olan desimetrdir. Demək ki, 7 desimetr, 100 dəfə kiçik olan isə 5, 5. Mərtəbəsi bu zaman olacaqdır. 100 dəfə kiçik isə santimetr olduğu üçün 5 santimetrə bərabərdir. Eyni qaydada da 2,24 metr. Burada 2 tam hissədir, yəni 2 metr. 0, 10-da 1 mərtəbəsi boş olduğu üçün, 0 olduğu üçün, yəni bu 10 dəfə kiçik olan desimetr idi, demək ki, desimetr yoxdur. 100 dəfə kiçik olan isə santimetr idi, yəni 2 santimetr. 1000 dəfə kiçik olan, metrdən 1000 dəfə kiçik olan isə millimetrdir, yəni 4 millimetr yazılmalı. Yəni arasındakı əlaqə bu şəkildə davam etdirilir. Üçüncü tapşırıqda isə, mərtəbə vahidləri ilə uzunluq ölçüləri vahidləri arasındakı uzunluq ölçü vahidləri arasındakı əlaqəni araşdırın. Burada da eyni qayda ilə davam etdirilir. Heç bir fərqi yoxdur. Sadəcə olaraq əvvəlcə birincidə böyük mərtəbə vahidinə kiçik mərtəbə vahidinə keçirdik. Digərində isə indi isə kiçik mərtəbə vahidindən böyük mərtəbə vahidlərinə keçə bilərik. Demək ki, üçün birini deməli nümunə kimi göstərəcəm. Digərlərini isə artıq mən ikinci tapşırıqda izahım verdiyim üçün siz özünüz də həll edib yaza bilərsiniz. 23,25 desimetr. Burada desimetr bilirik ki 10 desimetr yəni mərtəbə vahidinə baxır. Təklik, onluq. Deməli desimetr metrdən 10 dəfə kiçik olduğu üçün demək ki, birinci olacaq 2 metr. Yəni 20 desimetr 2 metrdir. Qalır təkliyimiz isə 3-dür. Olduğu kimi qalır təklik 3 desimetrə bərabərdir. Sonra 10-da 1, yəni desimetrin 10 dəfə kiçik olan santimetr, yəni 2 santimetr. 100 dəfə kiçik olan isə millimetr olduğu üçün 5 millimetr olaraq yazılır. Digərləri isə eyni bu qayda ilə, yəni hansı vahid verilibsə, bu vahidin digər ölçü vahidləri ilə müqayisəsinə görə hesablayıb yazmaq lazımdır. Mən necə ki, 23 desimetrdə necə tapdım? Yəni, qeyd etdim ki, desimetrindən metr arasındakı əlaqəyə görə, yəni 10 desimetr 1 metr olduğu üçün 20 desimetrdə 2 metrdir. Təklikdə qalan isə 3 desimetr
olduğu kimi esimetrikli ifadə olunur. 5-ci, 4-cü tapşırığa baxırıq. 4-cü tapşırıqda isə tələb olunan ölçü vadiləri ilə ifadə edin. 4-cü də metrlə ifadə edin. Metrlə ifadə edəndə 3 kilometr 450 metr. Yəni 3 kilometr 1000 metr. Yəni 1 kilometr 1000 metr olduğu üçün 3 kilometr 3000 metr. Üstə gəl 450. Yəni 3450 metr olacaqdır. 6 metr 8 desimetr. 6 metr 8 desimetr. Yəni 6 metr olduğu kimi qalır. 8 desimetr metri çevirmək üçün, yəni desimetr metrdən 10 dəfə kiçik olduğu üçün 10-a bölərik. Alınacaq 0,8. 8-i 10-a böləndə 10-da 8-dir. Yəni 6,10-da 8 metr olacaqdır. 8 santimetr 9 millimetr. Santimetr metrdən 100 dəfə kiçik olduğu üçün 100-ə bölərik. Millimetrdən isə 1000 dəfə kiçik olduğu üçün 1000-ə bölərik. Aldığımız cavabları isə toplayıb yazarıq. 8-i böləndə 100-ə 100-də 8. Üstə gəl 1000-də 9. 0-dan 1000-də 9. Alınacaq 0-dan 1000-də 100-də 1000-də 89 metr. Bu şəkildə davam etdirilir. Yəni eyni qaydada 0-dan 100-də 36 kilometr. Kilometr, 1 kilometrin 1000 metr olduğu üçün 0-dan 136 kilometri metri çevirmək üçün 1000-ə vurarıq. Alınacaq 360 metr. Buradan da 35 santimetr. Santimetr metrdən 100 dəfə kiçik olduğu üçün 100-ə bölərik. Alınacaq 0-dan 135 metr. Kilometrlə ifadə etsək. Necə ki, metrlə ifadə edəndə hər birini metrinin arasındakı əlaqəyə görə necə ifadə etmişdiksə, kilometrlə də ifadə edəndə eyni qaydada davam edərik. 2 kilometr 245 metr. 1 kilometr 1000 metr olduğu üçün 2 kilometr 2000 metr, üstə gəl 245. Alınacaq 2245 metr. Növbəti 95 metr. 95 metr. 1 metr, yəni vahidi metr verilibsə, kilometrlə ifadə etmək üçün kilometrlə metr arasında nə qədər fərqi tapaq? Yəni 1 kilometr 1000 metr olduğu üçün kiçik vahiddən, yəni metr kilometrdən kiçik olduğu üçün 1000-ə bölmək lazımdır. 1000 dəfə kiçik olduğu üçün 1000-ə bölmək lazımdır. Yəni 95-i bölərik 1000-ə, alınacaq 0-dan 1000-də 95 kilometr. Yəni bundan sonrakılar da eyni bu qayda ilə davam etdirilir. Necə ki metrlə ifadə etmişdik, indi nə qədər izah etdiyim kilometrlə necə ifadə etmişdik, santimetrlə və digərlər də eyni bu qayda ilə davam etdirilməlidir. Yəni artıq eyni qaydada davam etdirilməli. Bura qədər anlamışsınızsa, bundan sonrakıları asanlıqla həll edə bilərsiniz. Sadəcə hər birini cavab olaraq qeyd etmək ehtiyac yoxdur. Artma sırası ilə düzün. Birincini izah edəcəm, ikincini isə özün sərbəst yaza bilərsiniz. Birincidə 0,2 metr, 0,1075 metr, 0,115 metr, 0,107 metr və 10,3 kilometr, 4,1 kilometr. Əvvəlcə qeyd edək ki, çoxusu burada onluq kəsirlə verilmişdir. İkisi, deməli, adi kəsirlə verilmişdir. Ona görə də hər biri metrlə və ikisi kilometrlə ifadə olunduğu üçün kilometrlə metri çevirmək lazımdır. Onda 3 kilometr tapmaq üçün, onda 3 kilometr, 1 kilometr 1000 metr olduğu üçün, onda 3 kilometr tapmaq üçün, onda 3-ü vurarıq 1000-ə. Yəni, böyük vahidən kiçik vahidən çevirəndə biz dediyimiz kimi 1000-ə vurmaq lazımdır. Yəni, vurmaq lazımdır əsasən. Deməli, olacaqdır 300 metr. Demək ki, 10-da 3 kilometr 300 metrdir. 4-də 1 kilometr isə 4-də 1-i vurarıq 1000-ə ki, görək 4-də 1 kilometr neçə metrdir. Metri çevirdiyimiz üçün 1000-ə vurmaq lazımdır. Bu da olacaq 250 metr. İndi isə artan sırayla, deməli, diqqət edirək görək, ən kiçik hansıdır? Ən kiçik tapmaq üçün burada ən kiçik mərtəbə vahidinə baxaq.
sıfırdan minde gitti. Bundan sonra olacak sıfırdan minde 75. Minde 75 metre. Ve sonra olacak sıfırdan 115 metre ve 0,2 metre. Eğer bunları müqayisəsində çətinlik çəkirsinizsə, deməli, burada virgüldən sonra 2 rəqəmdir, burada 1 rəqəmdir, burada 3 rəqəmdir. Virgüldən sonraki rəqəmləri 0 ilə tamamlamaq lazımdır saylarını. Yəni 0 əlavə edirsiniz, sonra isə müqayisə edərsiniz. 200 böyükdür, yoxsa 150? 150 daha kiçikdir 200-dən. Demək ki, artan sırayla olduğu üçün 0,115 birinci yazılmalı. Yəni bu şəkildə müqayisəsi bu şəkildə davam etdirilir. Artıq bunu bildiyimizə görə yenidən izah etməyə ehtiyac yoxdur. Sadəcə olaraq unudanlar və yaxud da yadından çıxanlar, bilməyənlər üçün kiçik bir izah vermiş oldum. Sonra isə baxırıq 4-də 1 kilometr, yəni 250 metr. 4-də 1 kilometr və 10-də 3 kilometr. 10-də 3 kilometr. Bu şəkildə kiçikdən böyüyə doğru arta sırayla yazmış olduq. İkincini isə eyni bu qayda ilə siz də davam etsəniz, hesablasanız, üzgün cavab tapa bilərsiniz.